İqtisadi Məmur Üçün Seçim Dairəsindən Azərbaycan Respublikası Milli Məclisinə seçilmiş millət vəkili Adil Əliyevlə bağlı həqiqəti özünü əks etdirməyən və millət vəkilinə qarşı bir qarama kampaniyası vardı və bu qarama kampaniyasının əgər gedişatına baxsanız, dövlükdə yazılanlar, orada səslənən iddiamlar tamamilə millət vəkilinə uzaq olan bir proseslərdir. Burada səsləndi ki, biz mən uzun da qarşı tərəfdə mövqə gəlmişəm və dediniz ki, bu Adil Əliyevdən mövqə gəlməmişik. Mən şəxsən Adil bəylə mən tel vasitəsilə əlaqə qurdum və münasibət qoyub gəlmişəm. Bu məsələnin birinci tərəfi, məsələnin ikinci tərəfi ondan ibarət ki, bir sayı İqtisad Məhkəməsinin 24 fevral 2015-ci tarixli qətnaməsində göstərilir ki, vətəndaş Xəzərgül Məmmədovanın iddiasına əsasən burada korrupsiya qarşı mübarizə idarəsinin binası tikiləcək və hal-hazırda həmin ərazidə korrupsiya qarşı mübarizə idarəsinin binası yox. Deməli, Çıraq Palasadlı Şarjı Sarayı tikilib. Bu da deməli, Azərbaycan Respublikasının deputatı Adil Əliyevin qaynanasına məxsusdur. İnsan Demir Kəmir. Demir, əzqərdaşım. Burasak özünü deyirsən ki, orada məhkəmə müraciət olunub, məhkəmə deyirsə orada plan buna çıxacaq. Düzdür. Deməli, bu dövlət mülkiyyəti olan torpaqdır ki, xanımın müraciətinə səkdir ki, burada bu günə çıxacaq. Dövlətin mülkiyyətidir. Dövlət mülkiyyəti olan torpaqlar da qanunla Nazirlər Kabinetinin qərarı var. Birbaşa, yəni dövlətin mülkiyyəti olandır. Dövlət sizə orada qərar bax vardır. Güləşikdirsə orada bunu tikəcəm, bunu tikmiş, sən bir güdü çapı bir başqa yerdir ki, bu həmin ölkədə, həmin ölkədə, torpaq sahəsi dövlət olduğuna görə dövlət başqa bir saxt və yaxud iki məsələ verir və yaxud müraciət məsələ verir. Burada adət əlim adı nəyə? Sizcə, deməli, bilirsiniz ki, hər biriniz, ya bilməyənlərə də burada qeyd edirəm ki, ilk öncə həmin müsahibəni istirazlamışıq və video müsahibəni də bir çəkmişik vətəndaşdan, yəni vətəndaşın özünün ərzində şikayəti əsasında. Bu birinci məsələ. Bundan əlavə, siz özünüz Facebook-da yazmışsınız ki, deməli, deputat Adil Əliyevə qarşı son zamanlar bir çox kütləvi informasiya vasitələrində bilinməmiş kampaniyalar aparılır. Yəni, təhlilini bilmədim. Birinci, nəyə görə buna kampaniya deyirsiniz? Əgər bir vətəndaş öz şikayəti və ərzəsi əsasında gəlir redaksiyaya müraciət edirsə, tərəfsiz, əgər media tərəfsizdirsə, onu tirajlamağa borçludur. Bu bir. Siz yenə deyirəm, müsahibənin təhsilində deyil məhzəsi olsun. Digərlərində, bir müqsəsində getmişlər. Əgər bir adam haqqında və siz müsahibəni almışsınız və sizin aldığınız müsahibəyə əlavə həqiqəti deyək ki, orada səsləndirilənlə hamısı ilə Quran ayəsi deyil ki, qarşı tərəfin mövqeyi, Adil Əliyevin adının davamlı mövqeyi ilə əsas məsələ Adil Əliyevin mövqeyini görəmsin ki, bu doğrudan Adil Əliyevindir. Adil Əliyevin olanı burada məhkəmə qərarında göstərir. Məhkəmə qərarında kimlə də gedir? Qədva xanım. İddia sərəf kimdir? Digər xanım. Yəni, bütövlükdə burada bütün məhkəmə proseslərindir. Bütün məhkəmə proseslərində diqqət etirsənsə, burada sağlanan bu məhkəmə qərarlarının hamısında öncə Adil Əliyevə, Zakir Əliyevə, mənim təsdiqlər, kimlər keçir? Qətva xanım. Niyə məhz Adil Əliyevə almalıdır? Səbəb bunu, əgər Adil Əliyevə almalıdırsa, mən yenə deyirəm, Adil Əliyevin iki gün öncə, üç gün öncə verdiyi müsahibədə söhbət getmir. Adil Əliyev hansı müsahibəni verir, hansı bir şey əsasən, başqa bir temadır. İndiki məqamı teması deyil. Təlavdasın da, hətta Adil Əliyevi durub, deyək ki, Adil Əliyev şey olmaq istəyirmiş, borzaqan olmaq istəyirmiş, olmuyubdur, buna bir məkan, deyək ki, adam görmüş buna. O iddialarla bağlı bilirsiniz ki, bilirsiniz buna var, məhkəmə prosesi olur və o iddiaları yazan, yəni mətbuat orqanla bağlı qərar çıxarılmışdır və sonradan yəni dostluq münasibət çərçivəsində bir barış qurulmuşdur. Yəni amma onlar da təhsilini vermişdir. Yəni durub, nə baxsa kimisə ağlına gələn bir məsul, təzədən durub tirajlama, qıvan, yəni düzgün yaxşı az deyil adam, ən azından bir münasibət, yəni bilirsiniz,
bir şəra atanda da, bir adama bir qarşım çamur atanda da kimdən razı ki, mən bu çamuru atıram, bunun bir əsası var mı? Adəli, heç var olsun ola bilməz. Adəli, millət, millətin vəkili ola bilər. Yəni, o, gün ərsə bilirsin, iqtiyacə medalına verə vardır. İqtiyacə medal adam, deyə qoracaqdan olmaz.